İbrahim Dağlaroğlu tərəfdən vətən həsrəti ilə, yurd eşqi ilə yenə bir şeir. Şakir qardaş, kənd mi düşüb yadına? Səbr eylə, hələ dağlar dumandır. And içirəm Ağa Seyid adına. Bir də görüş, o yurt bizə gümandır. Salmaya da o yerləri amandır. Zalım fələk bağlayıbdır yolları. Çurub söküb, dağıdıbdır kolları. Kaş düşəydi yana namərd qolları. Salmaya da o yerləri amandır. Bir də görüş, o yurt bizə gümandır. Qocaldıqca kövrəlirsən bilirəm. Göz yaşını kifriyinlə silirsən. Qən çəkməkdən dərddir çərin bilirəm. Yurt həsrəti, vətən dərdi yamandır. Salmaya da o yerləri amandır. Bir də görüş, o yurt bizə gümandır. Arçud elin düşmən tutub əsirdi. Qəmli durmaq ömrə mənfi təsirdi. Bu nə qüssə, bu nə sitəm, nə sirdi. İndi dövr zaman başqa zamandır. Salmaya da o yerləri amandır. Bir də görüş, o yurt bizə gümandır. İbrahiməm, düşdüm sözün çəminə. Fələk mənim neynim dartır qəminə. Qaynayıram öz odumun dəminə. Bu həyatdır, ona versən umandır. Salmaya da o yerləri amandır. Bir də görüş, o yurt bizə gümandır. Bir də görüş, o yurt bizə gümandır. Alım mən. O dağlarsız günüm olub ahuzar. Gəl arşudu Şakir yada salım mən. Uzun günü şiş qayanı todarı. Doğma yurdu eli kimdən alım mən? Təbiəti seyr etməyə göz gərək. Dolanasan qarış-qarış sevərək. 40 bulaqdan sırxanadan keçərək. Köbələkli yalı kimdən alım mən? Pay aparıb çantasına dolduran. Çobanlara bir bayatı çaldıran, sinəsinə telli sazı qaldıran, aşıb daşan seli kimdən alım mən? Doğma yurdun baharı var, yazı var, hər tərəfdə bülbülün avazı var, arıların çiçək üstə nazı var, o pətəyi, balı kimdən alım mən? Yaşıllıqda min rəng çalır kəpənək. Bulaq üstə su doldurur bir mələk. İncə beldə parıldayan ağ sənək. Al yanaqda xalı kimdən alım mən? Dağlar oğlu, deneyinəsin amana. Qurban olum məndən şeir umana. Gəldi belə indi dövür zamanə, o gət gəlli halı kimdən alım mən? Doğma yurdu eli kimdən alım mən? Thank you.
Daha bir doğum günü, daha bir şad yanalı. Ad gününe azizim, bugün bizde mehmanık. Daha bir doğum günü, daha bir şad yanalı. Ad gününe azizim, bugün bizde mehmanık. Tebrike gelmişik, elde gül çiçek. Ay azizim, ad günün mübarek. Tebrike gelmişik, elde gül çiçek. Ay azizim, ad günün mübarek. Ad günün, ad günün, ad günün mübarek. Ad günün, şad günün, şad günün mübarek. Ad günün mübarek, şad günün mübarek. Hamı değil yürekten, ad günün mübarek. Ad günün mübarek, şad günün mübarek. Hamı değil yürekten, ad günün mübarek. Yığılıp meclisine dostlar tanışlar bu gece. Sağlığına söylenir sonsuz alkışlar bu gece. Hüfre söndür azizim tort üstündeki şanları. Daim beleşen keçir ömründeki akşamları. Ad günün, ad günün, ad günün mübarek. Şad günün, şad günün, şad günün mübarek. Ad günün mübarek, şad günün mübarek. Hamı değil yürekten, ad günün mübarek. Ad günün mübarek, şad günün mübarek. Hamı değil yürekten, ad günün mübarek. Bilər, xalalar təbrik deyir. Atay ana bacı qardaş canı dildən söyləyir. Əmi dayı bibilər, xalalar təbrik deyir. Atay ana bacı qardaş canı dildən söyləyir. Həyatın şən keçsin bugünkü gün pək. Ay əzizim, ad günün mübarək. Həyatın şən keçsin bugünkü gün pək. Ay əzizim, ad günün mübarək. Ad günün, ad günün, ad günün mübarek. Şad günün, şad günün, şad günün mübarek. Ad günün mübarek, şad günün mübarek. Hamı değil yürekten, ad günün mübarek. Ad günün mübarek, şad günün mübarek. Hamı değil yürekten, ad günün mübarek. Yığılıp meclisine dostlar tanışlar bu gece. Sağlığına söylenir sonsuz alkışlar bu gece. Üfle söndür azizim tort üstündeki şanları. Daim beleşen keçir ömründeki akşamları. Ad günün, ad günün, ad günün mübarek. Şad günün, şad günün, şad günün mübarek. Ad günün mübarek, şad günün mübarek. Hamı değil yürekten, ad günün mübarek. Ad günün mübarek, şad günün mübarek. Hamı değil yürekten, ad günün mübarek. İndi yavaş bu kızım da deyin. Sen dedin, suyun. Sen de değil miyiz? Ad günün mübarek. Ayşe. Senin ad günümüz mübarek. Babayla, babayla suyun ad günü mübarek. Ayşe, suyun. Baba, ad günü mübarek. Sağ ol kızım. İndi suyun. Allah sizin hamlını hoşbaht eylesin. Sağ ol. Gidin baba. Sağ ol, baba. Biraz şey Baba, tutadım. Aha! Nəvəl toyu görəsən eşkəm.
Sağ ol kızım, sağ ol. Sağlam canım, hoşbaxt hayatım. Sağ ol, sağ ol. Ne yiyeyim ki? Öpmek yoktur. Otur, otur. Öpüp tabi ki benim senin. Otur. Sen benim balamsın. Otur, otur. Sen benim balamsın. Gelir, gelir mi? Bəli, gelir. Bacım, bacım rəhmətə dünyasını dəyişəndə. Sen dedin ki, ayxala, bugündən belə mənim anam sənsən. İndi mən sənin ananım. Ana balasına nəhv deyir, Ayşəkdir. Ana balasına uzun ömür, can sağlığı, gözəl həyat. Həmişə balasının üzünü gülməyini istəyir. Mən sənin istəyərəm ki, həmişə üzün gülsün. Çox. Sən məni balalarımdan, sən elə bilirəm ki, məni böyük olursan. Öz balalarımdan, çok. Sən məni həmişə hörmətli tutmuşsan. Hansı rayona gəzməyə getmişsən, məni üzünə aparmışsan. Allah canını sar eləsin. Üç balanın üçünün də xeyir işində məni başda tutmuşsan. İhtiyarlarını mənə vermişsən. Allah balalarını xoşbəxt eləsin. Necə mənim atamın, anamın əlləri düşərgəliydi, kimə xeyir da verirdi, kimə nəsə bir şey verirdi, onun yaxşı, müsbət nəticəsini görürdü. Elə də bax, bizim o qədər ürəklə istəyirik ki, bax, sənin balalarını xoşbəxt görmək istəyirik, xoşbəxt oldular. Biz də sevinirik, şad olun. Sağ olun, çox. Maşallah. Mən sənə təkcə təbrik eləmək istəmirəm. Mən səni təzə günlə birlikdə təzəgül bizim gözəl gəlinimiz. Xuraman da sağ ol. Mən ona gəlin demərəm, qızım deyərəm, nə bilim nə deyərəm. O özü o şəraiti yaratdı ki, biz onu qədər çox istəyirik. Üzü ağ olsun, qardaşı sağ olsun, balalar. Bir ömür, Allah nə qədər ömür verir sizə, o ömür başacaq. Birlikdə sürəsiniz. Söz kalmadı. Ben sizi de kocalamak istiyorum ki, istiyorum ki sizi Allah'ın sunar, hoşbaht günler kısmet bir yersiz de kocalasınız. Teze gülümüzü al olsun, balaları sağ olsun. Biz ondan razıyız, Allah da ondan razı olsun. Ben teze gülüm, ben yok yerim, ben bacım, kardeşim, hamımız teze gülülebilir bizim gəlinlərin şahıdır, başımızın tacıdır. Kuramanın gözünü gəlin hesab eləməsin, o bacımız da o hiç. Ama hiç fikir verir. Tavasalaştık. Tezekülden razıyım. Allah da ondan razı olsun. Aşkım. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Bütün bağlarımızın hansın güzel günlerini göreyim. Senin evine giden o kadar yüreğinden giydirir ki. Öz evimize giydirir. Öz... Bizim her şeyimiz böyle. Göz evimize fark yok. Allah sana sağ olun. Sen bayram değil, bilmiyorum. Ben bayramı diyorum. Sen benim atamın, anamın, bizim neslinin hamısının başının tacısın. Atamın gözünün ilk hevesisin, gözünün ilkisin, sevimlisisin, azizimizsin. Uzun ömür yaşasın. Abi bizim canım siz de geldin. Hem bu zaman bir defa kalektin durun. Çok sağ olun, çok sağ olun. Mən də bir söz özüm deyiləm, yoxsa qardım mı? Deyirəm ki, sizi qoşa yarayasınız, qoşa qarayasınız, 100 il yaşayasınız. Siz mənim qudam yox, belə həm qardaşım, təzəqil elə bilirəm bacımdır. Allah qala sizin canınızı sağ eləsin, ömrünüz uzun olsun. Nə qəhtər, gəlinimin də deyirəm, səhvişi yoxdur onsuz da, bir səhvişi olsa da, özümü ürəklə, həvəslə hiss edirəm ki, arxamda Şakirlə təzəkil durubdu. Sağ olun. Sağ olun. Allah çox sağ olun. And olsun Allaha. Hə, elə bilirəm təzəkil mənim bacımdan da olsun Allah. Gündə 4 dəfə telefonla danışmasam, rahatçılıq tapa bilirəm. Dədəm bunda dərsin daşıdır da. Hə, Allah da sizə can sağlığı versin. Dağlarınız da sizə baxsın, xoşbəxt günlər yaşasın. O ki, bilgim var. İndiyə kimi yaxşı yaşayıbsan, ay Şəkir, dağlarda gəlibsən. Sənə dağlar, nə bilim, maralı deyək, qartalı deyək, cihidalı deyək. Qartalı deyək, maralı deyəcəm, qabarı kəsənlər məni. İndən sonra da bu günlərin də o günlərdən belə şad xoşbəxt keçsin. Çox sağ olun. Uzun ömür yaşayasın. Mən də hər birinizə can sağlığı arzu edirəm. Hamı ətrafımızdakılar hamısı zəhmət çəkir, əziyyət çəkir bu gün. Yəni bu günlərdə ki, 60 il hamı əziyyət çəkib. Hər kəs öz yəni boynuna düşən miqdarda. Bu gün bizim balamın
3 yaşı, mənim de bugün de dedim, 20 dəfə ondan çox da mənim yaşım var. 3 dəqiqə 63 də mənimdir. İkimizin də ad günümüzdür. Hə, bilmiyorum, onu da istəyir. Onu da xoşbəxt eləsin. Hər birini xoşbəxt eləsin. Tüm bağlarımızı, nəvələrimizi. Allah hamısına can sağlığı, gözəl, xoşbəxt günlər qismət eləsin. Video çəkən qardaşımız öz zamanımızda, Allah sənə də can sağlığı versin. Şükrət dayının şükrətlərini. Sən Allah eləsin. Özümüzü kürəcəmiz. Özümüzü kürəcəmiz. Eminləri kürəcəmiz. Sağ ol, can sağlığı qardaş, sənə də can sağlığı. Salam, necəsiniz? Həmişə günlərlik verir. Sağ ol. Haydi. Ən günlər. Hə, bizə bu yox. Ən günlər nemət oldu ki, yaşayasan, gözəl işlər görəsən, əməlinlə, fəaliyyətinlə. Demək olar ki, yarış səsini keçibsən, bu yolda sən büdürəməyibsən, indi belə də Allah səni büdürətməsin. Amin. Başında balaları, qohum, qardaşı. Sağ olun, olsun, öpürəm. Sağ olun. 100 yaşa. 100 yaşa. Sağ olun, sağ olun. Allah qala sənə nə qədər ömür veribdi, sağ olun. Ben alalım. Tamam. Sağ ol. Acıgın dedim ben gel oturak yer ki. Allah Teala həmişə var eləsin. Sağ ol. Təkrar edirəm, sağ ol. Gözəlliklərlə olsun, sənin ətrafında. Çox sağ ol. Balaların sağlığı olsun, sənin istəyənlə qalsın. Sağ ol, var ol. Sağ ol. Ay Şakir. Deməli, 6-0 sən ha? Hə. Qoy olsun 9-0. Yüreğin de yaşasın. Koy balalarını sağlığı olsun. Nahip, Nahip'ten olan nerelerini, kızlarından olan nerelerini, toylarını, mübarını, bağrını göresen. Çok özüreğin yani. Ay o bağrını kesecek. Allah can sağlığı olsun. Uzun ömür. Koy filan versin. Sizler lan babacan denildir. Etrafından da güzel oğlanlar eşliği olmaz. Sağ ol. Sağ ol. Ne korkusu var? Her şeyden korkuyor. Bu bizi büyük korkun. Bu bizi. Sağ ol. Sağ ol. Dedesi de babasının maylığı. 360. Başa da derece koydum. 360 derece. Veya da uşağın bizim neden de akıl büyüğün adı günüdür. Evet, büyüğün başka şey. Şu yerin. Onu da, o da üçü, ben 3 yaşı, ben 60 yaşım. Yine geldi, ben kolumdaki 3'ünle 60 tamam. O da tamamlandı yerinde. Bu da bir tane. Git pazar ayının altındadır. Ne istersen al gel. Bağlı. Her bir yana öğrenir daha. Söz de Gel.
Yine ara İnsanam deyənlər ağzını açanda xoş sözlər danışıb söhbət edir. Şəhər şükür salmasın damarda qanda. Hamı bir-birinə hürmət edir. Zaman hər fəsildə çalır o sazın. Zilbəm edir, dəyişdirir avazın. Arzı çoxdur, ömür azdır, yol uzun. Hələ bir ağzı. Əhməd, kim kişiyini kim uçurursa, kim kim ösana para vurursa, kim kimə deyir, həyat yolunda tələ qurursa, görürüm Allah ona rəhmət. Ha, özüm var. Ümmətən kənər, yox, əlbəttə. Allah Taala bu ilə işlərə nifrət eləsin, gözəl olanların sağlı olsun. Şahir bacı olur sənin, qazan alayım. Sənin neçə yaşın olsa da olmasa da yenə ürəyin cavandır, qəlbin cavandır. Yenə şair deyir ki, insan ana bəxrində bir ölmüş qan kimi. 9 ayın tamamında o artıq bir can kimidir. Günü ayı saya saya, gəlir çatır 9 aya. Yol tapır çıxır dünyaya, o artıq bir can kimidir. Bir yaşında olur çağa, ikidə qalxır ayağa, dörddə, beşdə solasağa, hər yana heyran kimidir. 7 yaşda keçir elmə, elm öyrənir kəlmə kəlmə. 10 yaşında gözə gəlir, o bir növ zavan kimidir. 15-də olur zavan, 20-də bir pəhləvan. 40-50-yə keçdi devrən, ömürdə böhran olsun. 60 da bir həyatdır, 70-də gəmi batdı, 80-90 gəlib saatdı. O yollar evran kimidir. Aydın Rıza daşdan bitdi, ömür gəlib 100-ə yetdi. Növbə ilə gələn getdi, dünya. Baş oldu, bu yana devranda. Ümumiyyətlə, nə qədər şeir deyirsən, onu yığıb bir dənə ayrıcə bir albom, özü üçün albom eləmək istəyirəm, tarixinə, öz tarixinə. Yaxşı olar. Ona görə də çox xahiş edirəm, şeir deyiləndə bir dənə səs eləmək. Qoy təmiz düşsün. Yəni, artıq söz işləmək. Hə, sən videoda götürəcəm. Sən videodan seçilik, o yığılacaq, mən deyəcəm. Çox yerdə yığılacaqlardan götürür, xırda, xırda, hamısı canlar. Sən onun da indi, bax o dağların qoyunda dediyi şeylər var. Hamısı var, hamısı var. Hamısı var. Hamısını burada deyəməyəcək axı. Arkadaş, mən onu yığıram. Hə, nə gözəl armıqda qərəm mən. Rəhmətli, o yüzden çox işlədir götürür. Dayı salam. Salam. Hamımız yalan deyirsiniz. Bizim kəndə kişilər erməni qalqılan vardı. Her şey var hocam. Söhbətin yerinəsiydi. Kimdi o? Güzel günler dinlen olsun. Hayat evet değil ki. İnsan ömrü çok ağırdı, yol uzaktı, meseleye çatmıyordu. Ancak insanın arzusu hemen o kadardı ki, onu saymaz, nerede savaştırmaz. Ben Bacoğlu senin arzunu isteyenin sağlamıştım. Diyelim ki, bende ne arzun var, ne isteyen var, balaların için, yiyelim için, buradan efendim için, Allah sana kin eylesin. Sana güzellikler, uğurlar arzundan. Bana yazık ki, aylar iller uğurun getir ömürden. Bakır sanki saçan yarıp yaş geçir. Xoşbəxtlərin xoşbəxtidir o adam, həyatı işlər, rüzgarı xoşdur. Yaz olanda deyirik ki, yay da var,
Yiyek, çekecek sana fayda var. Koy iş çıksın, kalsın. Hele ki çoxayda var, bilə bilə. Payız ötür, kış geçir. Aydınıza, bax var qara kömürdən. Bax da var ki, keçir daşdan, dəmirdən. Aya gün var, saymaq olmaz ömürdə, gün də var ki, hədək deyirəm, bizim o ömründən günə hədər keçən, boş keçən günlərdə indi həyatın qaydasıdır, qanunudur, nə keçibdir. O bizim taliyimizdir, baxdımızdır. Baş olur, sənə gözəlliklər arzulayacaq. Sənə belə bu ətrafını, özümün, ürəyinin hamısını sağlamak edirəm. Çayı deyir ki, çalış, boş keçir vaxtı bədəni. Çox da bil bağlama taliyyə, baxda. Taliyyə nə var ki, baxda nə var? Güley nə lazımdır talidən, baxdan? Vədədən, dövrandan, zamandan, baxdan. Aya, taxtın nə vecində sən düşdün taxtdan, başqasın çıxacaq taxtdan. Daldalan uğursuz əsən küləkdən, asları şeytandan, üzü mələkdən, keçir şadaradan, ələ ələkdən, Bəhmənin sözündə saxlanamaq ki. Həyat elədir ki, hər şeyin yerini, qədərini biləcəm. Allah qalasın, sana qan qalır versin, sənin o gül balalarını sağlıq olsun. Sən əzərdə, bu dövdə şey demək yox. Axşama kimi bir əsənə deyirsən, həmən gözəllik, sənlə mümkün nəzir, sənin gözəlliyin də bizim gözəllik. Sağ ol, görəm. Allah nə qismət eləyəcək, arzuladığımız o illəri hamımız bir yerdə qeyd eləyəcək, verdiyi qədər. Sağ ol. Əsən limon mu yersən, araq yox, su üçün Kamil yazıb ki... Sən də araq asan alır. Ay, Tamara, sən nə mən necə? Gelmişler.
Çadır Ali, balaca var. Şöyle aç, çer baba. Orada olan tuvaletler, hamsına bağlı. Onlar çip. Öleştiyse. Ya burayı şimdi düşüneceğim. Şimdi bizden onlar arayan bir an olur. Bana. Başlayın bu gecenin yarısında bu heyvanlar develeri gelmeye. Hey gelir on bon iki halde kalır. Yine hafif halde yorduk halde durur. Biz de bakıyoruz ki Duman arasından ay başını kaldırdı. Sehriye şükür. Şahı görür çayı ele deve kapısı kavandı. Bu kadar derdini çektiği eziyet. Hedef edip, hemen bu ay ışığında bu develerini tapıyor. Çok sevimli bir aya deyim. Ben dedim, ben aya ne kadar teşekkür edeyim. Yukarı bakayım, 10 dakika, 15 dakika. Şimdi o da aya terif vermek. Aya bakayım ki, hem şükür, hem yeşil. Ben deyim, buna ne develer? Değeceğim şükür, şükür. Değeceğim yeşil, ol, yeşil. Aya deyim, ne de varsa öyle de kal. Bu güzellik sende var. Bak oğlum, ne varsa elə də qal, sən bizim Şahin bacımız olursan, Allah'a alacağını qısar eləsin. Mən belə başa çözüm, sənin yaradıcılığın da var, kitablar da çıxardım sənin. Burada var, yox, təqdim eləyək. Həm də kameraya düşür. Sən ömrünün 60 ilini, 40 ilini yaradıcılığına məşğul olursan. O 20 ilini deyilir, şu Azad müəllimlə barabar elə küçələrdə təqiləşir. Hə, oradan təqdim elə Azad müəllim, qoy kameraya düşür. Hə, gəlin, hamımız birlikdə alışlayaq. Ondan da daha iyi kitabın çıxsın, elimiz üçün. Şair deyir ki, şer işten şer sürer, xeyirden xeyir. Xeyirxah adamdan ziyan kapılmaz. Xalqının derdini duymasan, eğer senin de derdini ziyan kapılmaz. Çalış el ile dolan, el ile yaşa. Seni çok temeller kaldırar başa. Kifren bağlı olsa kohum kardeşe, sen de çiçesini Mehmet, mehli olsun eşli nefesin. Koy seni tanıyanlar aferin desin. Çalış temiz adın leşelenmesin, ömür leşesini silen tapılmaz. Bak oğlum, sen ağzında temizliği olacak, sana güzel ilerlendirin. Öpürüm. Sağ olun.
Burada logo da var, o da onu istiyordum. Hadi buna Şu sefer ne ha? Biraz da daha üretiyoruz. Buradan da aktif bir iş istiyoruz. Ben numara vereceğim. Bu lafı var. Dayı. Köy samayına teyadını kalıp, bir onda altı. Hayvanı bir kıda başında da açtı. Onu öğrenecek. Onu yazmamışsaydı, bu da onu daha da açtı. Bana da atmış, ben de bir bakıyorum. Aşağılar, iyi size. Hacı mı? Gün gözler günde gözler olan. Bak ne kulağa, ne diye tarif. Değilim ki, gün gözler günde. Şimdi o virüsün rastı ondan baktan 3 ayda 4 ayda öyle olsun. Burada hamur çok şeyinde Allah'a şükür. Yemeğin her güzelliği var burada. Yüreğimiz çekip yiyip serin. Hem de bir güzel gündür. Kameramız var. Yemeğimiz var, şimeğimiz var. Derem bu tarihe yazılan bir şeydi. Gelin hele yüreğinden kesen sözü söhbeti. Kohumuz kardeşim. Bizim bağlı olsun, onun güzelliği için bu güzel günü kıyıt edeyim. O da bazımız size dahisi olsun, o gün ben dayat emi olur. Dahisi kimi başta olduğunda ne arzuluyor, ne söhbeti var, ne güzelliği var. Birisi kelime o birisi, biz de kuralasak. Pardon, sağ ol sözlerim, ben mi olsun? Şaşırın ad gününe yığışmışız. Şaşırın ad günün mübarek olsun. Gün o gün olsun ki nevelerinin, nesillerinin toyunu göresin. Allah sana ne kadar yaş verirse o yaştan sağ salamat yaşlarından. Sağ olun. Ben sağlarım, ay onun olsun ama. Bak bu kaynatan var ha adam. Bu güzel kişidir. Ve zat Haloğlu şehrin içinde de dedi, öyle böyle de dedi ki öz ihsası üzrə, öz mərfəti üzrə, o qanadları üzrə tanıdığı öz kətçilərlə burada gəlib tanıdığı məsələn rayon cəmatına, şəhər cəmatına o işlədiyi rayonlarda harada işləyibsə də orada əlindən gələn imkanın qədər hürmət edib öz mərfətini göstərir. Belə bir oğlan.
İndi də çalışır ki, biraz siyasətə girişir. Orada burada xəritələr var, köynə xəritələr axtarır, tapır. Siyasət tərəf xəritələr. İndi o yeməklərin adlarını axtarıb, lüğətini tutubdur. Düzdür, bir axırıcı yemək var idi, onun adını çəkmək istəmirəm. O, bizə aidiyyatı yox bu yeməyin. Nəyini yox? Mən Şakirin, deməli, bunu deməkdə nə deyirəm? Yəni ki, Kurqazor böyükdür. Böyük Kurqazora malik bir insandır. İvanov şəhərində çox şerif çəkdir. Hər tərəfli. Hara gedirsə də, özün dəftərçəsindən bir söz tapıb oraya yaza bilir. Yəni ki, bunu da neyiniyib? Gələcək üçün, oğlarım üçün, qızlarım üçün, gələcəyim üçün. Yəni ki, bilin ki, bala. Biz bu yolu keçmişik, siz də bu yol arxamıza gəlirsiniz, Allah sizə də uğur yol versin. Vətənimizi deyir, nətədir, sağ eləsin, sərhədlərimiz möhkəm olsun, itilən torpaqlarımız geri qayısın. Bu ona çalışan bir oğlandır. Köhnə, köhnə, köhnə deməli bizim tərtələri tapıb, orada deyir ki, bax, o Qərbi Azərbaycandakı toponimləri yığıbdır, rüqətini yığıbdır. Bunlar yer bu adı budur, bunlar yerin adı budur, bunlar yerin adı budur. Düzdür, bizim Qərbi Azərbaycandan gələn elə oğullar var ki, onlar da eləyiblər. Məsələn, Qərbi Azərbaycan bir zadı yazıcılar, o çoxdur. Ən çox da göykəllər görürlər, göykəllər da. Olan yazılar, bazarlar, ilk insanlar da yazılar. Bizim də onları elə təmsil edirəm, bu kişi yanımda oturub da soğudur. Siz əzəldir, manla da. Bu gün 60 yaş tamam. 60 yaş nədir? Arxasında sıfırsa da, deməli, heç nədir. Allah sənə uzun ömürcan sağlayın. Sıfır, mən dedim, sıfır. Gələn məktəbə gələcəm. Hələ, birinci sinifə təqiq. Hələ, bəmə, indi bu təzə birinci sinifə edəcək. 6 yaşım var da, qardaş, gələn məktəbə gələcəm. Və birinci sinifə sənə uğurlar olsun. Ən əsası da, bilirsənim, bir axt edeyim, yenə deyirəm, təkrar olursa da deyirəm. Arzuların həmçəçin olsun. Arzuların belə bətədir. Arzudan arzun doğa-doğa geçsin. Və arzuların çin olsun. İnsanda belə bir şey var. Arzu tükəndi, həyat tükəndi. Gəli, arzu tükənməyək. Nəvən oldu mu? Nəvənin nəvəsi də olsun. Onu da toy görəsən, onu da toy görəsən, onu da bir işini görəsən. O olur, arzudan arzuda doğur. Və ona görə də həyat gözəlləşir, səhlənir. Mən bundan hamısını arzu edirəm. Allahdan arzu edirəm ki, sən bu həyatda, bəli, keçmə-keçmə günlərim olur. Amma yaxşı günlərin daha çox. Şahşı mənim sağlığım. Daha çox, sağlığım olur. Sağlığım Həm şəhər tarafından belə gözəl insanlar yığırsın. Bundan da çox olabiləcəkdi, nəysə edilməyəcək. Tanrı'nın söz verdiğini aparacağız. Mən buradakıların hamısına deyirəm, hər gözün altını sürdürür. O tərəf deyicidə, mən bel yüksəkdən aşam qoyamışım. Hələ burada oturanların heç biri 60 il bir qapıda, bir küçədə, bir yolda, bir məktəbdə, bir izdə qalan olmuş. Aç, kiri dalar tamam. Aramızda altı ay fərq olmaqla, 60 il bir hər günümüz iki ləşkəri çıxmaqla, qalan günlərimiz var. 10 il bir sinifdə olmuşuz, biriniz 18, biriniz 19, 19, 20 nömrə olmuşuz. 10 ildə də həftənin bircə günü biz toxuyamışız. 6 gününü düşman olmuşuz, sifətimiz cələt gəlir həmişə və Tamara şahidi də açabilər. Yox, 8-ci sinifdə kimi Şakir Nəbiyev gəlir.
9. sınıfta Məmməd oğlu. Ben 40 yıldan sonra da məsləhətləşmişik bizim orta məktəb qutaran sınıf yoldaşını tapmaq, elə belə oturduğumuz yerdə. Hamısını bir telefonu da aktarmışıq, tapmışıq və o məclisi ikimiz təşkil eləmişik, kaset buraxmışıq. Sonra da 50-li yıl keçirəndə AB sınıfı məktəbdə ən birinci 3 dənə sınıf 93 nəfər bizim orta məktəbdə birinci bizdən başlayıb. Ən güclü müəllim də bizim B sınıf olub. Yəni B sınıfından 31 nəfərdən 15 nəfər təhsil alıb, hər sınıfdan 1 nəfər, 2 nəfər alıb. Patoka bölünəndə də Şakirlə, yəni rus dilində, alman dilində bölünəndə həməşə bir qrupa biz, o qrupda da əlaçıdır, ikimiz olmuşuq. O bir qrupda da yəni Arif olub, Ələddin olub, Ramiz olub, Qıbr olub, digərlər olub. Bir qrupa həməşə biz düşmüşük. Qapımız da kənddə indi bilənlər var, aramız 20 metr olub. 20 metrlə ailəli içəndə birbirimizə gedən gələn olmuşuq. Əskəriyimiz deyirəm, bu dənə bizim cədə olub. 81-ci ildə Dembilə gələn hər kimiz durusunda desək, o əskəri evə gələndən sonra bugünkü günə kimi də hər günümüz, saatimiz bir yerdədir, bir yerdə oturub, dərsləşirik, ailəli içəndə birbirimizə söhbət edirik. Mən Şakirə nazir edirəm. Özümə nazir edirəm, Şakirə arzu edirəm. Alə saadət, xoşbəxtlik arzu edirəm. Və o öz balalarından gördüyünü və mən həmişə düşmanıma da Şakirlə deyirəm, həmişə yol yoldaşı deyir, qardaşın necə olalım deyir, yol yoldaşı ol, sənə onun xasiyyətini deyir. Küsək də, dağışsaq da, barışsaq da, həmişə məsələn bir günlə əlaqə saxlamışıq. Həmişə də demişəm ki, dostuma da arzu edirəm, Allah burada olmayanlara da qismət eləsin ki, oğul evləndirib qız köçürsün. Sağ əliniz başınızda olsun, mehribansız, şəhirlik həməşə sizinlə olsun. Həm Şakir sənin sağlığına, sənin ailənin sağlığına və Kakraz vaxtında gəldi, 60 illiyində istəyərdim ki, yoldaşının bir yerdə şəkilini çəkir. Mən sağlığıma əlavə olaraq təzəkkür, hanım ona ver sağlığını deyəcəm. Sağ olun, yaxşı günümüzü görək, hamımızın qapında belə. Güləriz görün, sevimiz gün görün, şad günümüzü görək, yaxşı gün, həmimiz arzu edək. Sağ olun. Sağ olun, sağ olun, var olun. Sağ olun. Sağ olun. Ay, mənim bir gözüm sənin çıxın. Sağ olun. Yerinə kaldıralım. Sağ olun. Sağ olun. Şehir açıdır. Alamam ben. Ay abi ya bir daha ben eşimi hayatta kuranlar zorla bir daha kaçın da yürüdü. Daha yarın da yürüdü. Kim verdi lan diye. Bunu gözüme sen kimsin? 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 Sen bir masaya Ramazan'ın başında. Aylar eller öpüşür. Vah gelip çetir kaderdir. Hissettim ki yüz yerimden yaram var. Bilmedim günahım nededir. Güneş dağdan inir bakmıyor sana. Sabah açılansa gelecek yine. Ömür qaydar mı görəsən mənə, nə verər soyirdin, dədədir, bax o. Gör, baxdım əlindən necə karıqdım. Gah dərədən indim, gah dağa çıxdım. Yüz çölül içmişdim, bir çölül yıxdım. Dedilər bir-birini ödədi, bax o. Əli bəs çəkməsin, qəhər neyləsin? Tapılmır dərdinə, təhər neyləsin? Ay, günah ilandadır zəhər, neyləsin, haramı çalıbsa zədədir. Deyirəm, aylar illər ilə oğrun keçir. Azma! İnsan yaşayır, gəlir, gedir, bir nöqtəyə çıxır, o nöqtədə də həyatın gözəlliyini dərs eləyir. Şair yazırsın. Cavanlıqda bir xoş günüm olmaya, qocalanda olsa yüz nəyimə lazım.
günleri keçmeye, keyfdə, damaqda, san dəymə lazımdır, söz dəymə. Xudadan istərəm, çox varım ola. O varı yeməyə dostlarım ola. Ömrümə müftala bir yarım ola. Qeyri gəlir nəymə, qız nəymə lazımdır. Ömrü başa vuram, nazlı yar elə. Namus elə, qeyrət elə, ar elə. Aya, 100 il ömür istərəm, xoş rüzgar elə. Verirsən, belə bir az dəyim. Aydınız da, yaranmışlar hanı dünyada? Var mı ölənlərin insanı dünyada? Aya, mən köşəndən sonra fani dünyada, qış günü bursa da yaz dəyim. Gözəllik, gün, hərəkət. Sağlamlıqdadır, həyatdadır. O bu gözəl gündə Bacıoğlu yenə ürəkdən təbrik edirəm. Var olun, gün o gün olsun, 150-i qeyd edirəm. Valla bilmirəm nə tər qeyd edəm. Ürəyim o qədər doludur ki, sənə milyon il qarzulayaram. Sənin ürəyinin, qəlbinin o gözəlliyinə görə. Sağ ol, var ol, sən ol. Allah Teala ürəyinə görə payın verir. Ne ürəyində, ne kanunlar var, yenə çin olsun. Öpürəm. Atanın da parası olsun. Sağ olun. Mənim palam olur. Dədəsiz siyanlı olur. Mən fəxr edirəm ki, mənim palam olur. Belə gözəl şeirlərdir. Özü yazdığı o teyitlərindən ötədir. Ona axıra sağlıq. Deyir ki, şeyri qaymağını həmçə axıra sağlıq ki, bacaracaqsa da qulaq ona deyir. Yəni deyir, mən sözü bacarana qulaq asıb bacarana. İmam da deyir ki, harada var. Ben belə dönüb sənin Bu haqqında dövrünə gözlədir. Birdən belə bir şey var da, hübsan hücrələrdən olur, onu demək istəmirəm, axı da deyərəm. Birdən yadınızdan çıxmamak üçün. Mən istəyirəm, elə Şakir də sənin sağlığını çəkəsin. Allah, əlamət yəyəcəyik. Dedi, seçsən ki, o. Peyğəmbər övladı var, ha. O sənin dilin tutular, ha. Dilin tutular, ha. Dilin tutular. Dört nəfər, ya, dilin tutular. Atos, Kapos, Aramis, dört nəfər. Ha, dilin tutular, o köylərinə döpmüşsən, ha. Ya, şu anda hələmdə baxarsın, bax. İrat göstərdilər ki, bunlar... Atos, Patos, Aramis, bir də Dartanyan var. Çəksəm mi? Onların da sağlıq olsun. Azadın da sağlıq olsun. Haloğlu, Şükürət da sağlıq olsun. Qudam, Şakir da sağlıq olsun. Bax, o dördü həmişə bir yerdə çox olurlar. Bir balaca kuzu tapanda, çəpş tapanda onun boynuzunu bir yerdə tutub aparırlar, sürürlər. O sonra da üçüncü, dördüncü səkəndən sonra da video ilə bizə göstərirlər. Ha, biz də qalırıq belə. Ha, deyə bir canavar deyirik ki, ay, bilmərəm, neyinizsiniz deyirik, çözgün bilərsiniz. Üçüncü səkəndən sonra bizə yadar. Başlayırlar axtarmalı. Allah canını sağ eləsin. Çünki trip polis hacı. Dördümüzün də sağlığınız olsun. Sağ olun. Anlaşdınız mı? İndi istəsən. Ay səkər, boş səkər, boş değil. Sənin deyirsən. Sən istəsən, sən kardiyo seçə bilərik. Adam da var, əməşə. Şunlar, şunlar. Sən var. Ay, var mı? Sağ ol.
Ay onun köylerini öpüyorum, gözümü ağzımı öpüyorum. Ben yalvarıyorum. Yok, çeşit hücudan mı? Benim onun köylerini öpüyorum. Yoksa ağzımı öpüyorum. Hayır, ne yapayım? Laftan yalnız aldım. Hayır, ya cete yalvarıyorum. Bu yatmıyor. Onun köylerini öpüyorum. Onun dedelerini gözlerim ağzımı. Tabii ki Selme söz etsin. Değil, ataların bir sözü var. Değil, yedi başlara yol gelir. Değil, çay bir adam yok kadar söhbet ediyor. Allah Teala həməsə sizi mehriban eləsin, eşitmişəm, çox mehriban eləsin. Belə də 9 edin. Belə də davam edin, canınız sağ olun. Həmşə babi bu cürlə məclislərdə səsinlikli gəlsin. Mən bacana biz qardaşıq, bacana atırıq. Mən böyük qardaşım, mən onun balaca qardaşım. Günləri mən də ondan çox sevinirəm, hamınız kimi. Niyə? Bəlkə də biraz qısqanıram bacana, ona görə ki, mən azad sağlıq nəhərdə hər adama nəsib olmur. Bir bərxada oturasa, uzun illər dostluq eləyəsən, deyir ki, kimə kim onu varıb gələsən, hər adama nəsib olmur. Deməli, bunun hər ikisinin gözəliyi, iki bir-birini bağlaya bilirik. Bacanaq o qardaşlardandır ki, həm şöyük nəsiyyətlidir, hamının böyüyüdür, həq mənələdir. Məclisdə, məclisdə özünə parmağı bacarır və icrası bir adamdır. Həyat həm idarə olunan tərəfdə, idarə olunan tərəfdə, həm də idarə edən tərəfdədir. Bacana idarə edən tərəflərdəndir. Bacana, sənə sağlığın olsun. Mən səndən gurur duyuram. Səndən çox bölgələrdə olmuşuq, bir çox bölgədə olmuşuq. Həmişə sən məclisdə yerin birlikdir. Bu bir necə deyərlər, tavada tikən tavlıqdır. Bu da hər adama nəsib olmur. Deməli, bu adı sən qazanırsan, bu adda davamlı gedəcəkdir. Arz edirəm ki, sənin şahələrin daha da genişlənsin. İndi bəzən mən internetdə səni izləyirəm. Bu todarı burada şəkilləri biz neçəsindən anlar zaten bu qoca adamlardan soruşub sanatların təkimləşməsində. Amma bu kitab yazdığını mən bilmirəm, hiç baxmamışam, nə kitabda yazmışam, onu da araşdıracam. Bu yazarlı olasa, yazarlı olasa, nəsə eləyər. İndi mən də hamımız tikinti eləmişik, hamımızda burada da tikinti gedirdik. Diğer bir adam bizim evdə, hamı ona müraciət edir. Və təmənasız hamının işini göstərişi olubdur, dayağı olubdur. Böyle bir dayaklı adamdır, kurumun sağlığı. Çekeceğim, hamırız, bul bir bilgi. Ya tezer ki gözün aydın olsun, ay tezer. Sana böyle bir gözel oğlan kısmet olurdu, be ha. Bunu yakışık oluyorsa. Limona de, limona kardeşim. Onunla diyelim ki, limon da anamızdır, daha hiç de büyük anamız limondur. Onunla diyelim ki, tezerginin sayesinde sen inşaat edeceksin. Onu da limon lazım, yoksa akşam ya vardır şeker. Bir de nere ya. Yok, hadi bak, sağ olun. Sağ olun. Ama sen isteyenler çoktu, senin akranın daha çoktu. Biraz meşrim de sağlık olsun, tenah da sizin cencelerdendir. Doğrudan da, bize de Allah kendi kendine rahmet etsin. Bakalım, sen burada olsan, bunu şart çoktu, onu da diyeyim sana. Doğrudan şart çoktu, ben burada. Doğrudan da Allah kendi kendine rahmet etsin. Sen sağlığın olsun. Ben olasın, etrafın için bir mahrum olasın. Her zaman, her zaman. Ayağını sezdi, bunlar yaş gecen çıkayra kalsın. Yok, ben de şu an gecen çıkayra kalsın. Yaş gecen çıkayra kalsın. Hep kalalım şöyle. Bazı sevim ki gelmedi. Yaş sevim ki böreleri kalsın. Yaş sevim ki Sağ olun. Hələ bax. Ay, sağ
olayız, ha olayız, ha. Ay köynəyini bir öpüm ha. Köynəyini. Köynəyini kaldır bir öpüm ha. Doluğuna get bir öpüm. Bakın. Halal eliysen. Ses gelmiyor zaten. Bu ses güzel lan. Ay sesin ne zayıf geldi, vurmamsın ona göre de. Ha köyün yet dursun, beş altı bizi yok. Ha video çekin onu. Ha video çekin. Lan sen şimdi sesini etmiş zaten. Sen yapılarsan. Ha sen sağlığına derdiler. Verdim sen açmadın, dedik vardı. Dedim o sağlığına. Patos, patos aranmış D'Artagnan. İndi de. Dayıya bu dakika başa salırım, sağlığı desin. Her şey şu basıların sağlığı. Sen oradan sağlığını desin. Her şey şu basıların sağlığı. Sen sağlığını de, bu burada tekrar iler. Mikrofonu ay kakane, Moskva'dan zat geldi, bir tane dil geç lan. Orada gene saç dolsun. Su böyle oğlan budur. Ha, ha, yeşil evi. Kala, kala. Sağ ol, sağ ol. Ay havayı haraya yola salırsan uğurlar deyirsin. Ne o söylediğin deyiz ha. İsmail'e terak edeceğim. İndi her şey şu nasıllar sağladı. Ağzım düzelip dene. Ay ağzım düzelip sana canım. Ağzım düzelip ne daha ne olur ki? Elmiş de onun çöneğinden öptüm ağzım düzelip. Ağzım duyacak. Ağzı da. Ağzı da. Çarası da düşmüştü. Kampat şişe. Ağzı da. Ay millet. Deyelim sözü Tamara Hanım'a verin. Başladınızsa. Kardeşin hakkında bir iki kelime deyin. Senden sonra da hayat yoldaşı Tezegül Hanım danışacak. O da hazırlaştı. Var oğlum ki sizin kim böyle kardeşiniz, hayat yoldaşınız. Kardeşime uzun ömür, can sağlığı. Asıl şimdi ona bir şey olsun. Babaların adaletiyle bir yerde hoşbakt. Uzun ömür, can sağlığı. Ona en güzel günler kardeşim. Allah uzun ömür diyeceğim. Can sağlığı versin, sağlığının içinde Allah ona eşyeler olacak. Amin abi. Uzun ömür sürsün, 100 yaş yaşasın. Can sağlığı arzu edildi, arzu edildi biz ona çok mutlu. Kulağısı. Dünya elə qarışıb ki, ürəkləri duymaq olmur. Könül sevən gözəl olar. Ay, hər gözələ uymaq olmur. Dünya elə həmindir ki, kimə qalıb, kimindir ki, gör necə də şirindir ki, yüzdə yaşa doymaq olmur. Aydınır da yarım indi, odur dövlət varım indi, bir canım var yarımındır, hər yetənə qıymaq olmur. Allah hər kəsin yarını özünə qismət eləsin. Allah sağlam bütün sevənləri yaşatsın, yaratsın, mənim belə mümkün edin. Yan deyirəm ki, sənin özün də gözəl olarsan, gözəl olarsan, qalanını daim eləsin. O işin qalanlar, o işin qalanlar, sizin bağlarınız, nelerin sağlığı olsun. Ben size uzun ömürden sağlık ediyorum. Çok karşımda, çok söhbetler olur. Ömür nesi olur. Başın nelerinden güzel, güzel insan yok. Şey şaşırlar, çok sağlık. Aldım şimdi ben onda bir güzellik görmedim. Sen güzellik, sen güzellik. Sen güzellik. Sen güzellik. Sen güzellik. Sen güzellik.
Geldi gözal, geldi gözal. Buraya çok zaman. Başlıklı olsun. Koy yine Rövşen'in özü de sağlığı olsun. Sağ ol efendim. Koy bunlar öyle nice sipahi kalındılar, birbirini sevendiler. Birbirinin ailesine ter kavuşumlar. Birbirinin geldiğini bilirler. Öyle de olsun. Tamam edersin. Yanında oturduğunda Klas oğludur. Oğlu da sağlık olsun. Böyle bir güzel aileden ben Sultan güzel bir pay götürdüm. Güzel bir Klas. İki oğlu yok. Bir kız. Onu bildirin. Onu ikiye verin. Bir kız nevesi. Allah onları sağ olsun. Burada var iki. Sağlık. Allah sana sağlık. Şaşır merdiven sağ olun. Şaşır merdiven. Çünkü bir yerde sağlık. Arkadaş. Ben de bu oğlu. Çünkü bir yerde sağlık. Söyün kişiler, Allah rahmet eylesin. Allah rahmet eylesin. Bu kazlar neden? Bu da babalar için. Ne kazlar? Söyün kişiler. Baba. Apostolun Mehmet için. Ha, ha, ha. Orada kirlilikte, meclisli, hepsini. Dedi bu kazlar neden adam? Allah hamlasını getirip taşıdılar. Dedi ki, dağılı. Birinci dağılı. Sonra o kim dediğimi dedi, Ali, Rekkas, kazlarla her şey canlaşıyor. Molla. Molla, yok ki sakın onu hamsa ama başta dağılı dedi. Şimdi dağılı o demek diyor ki bu dağılıdır. Çok bir adama dağılı diyor. Dağılı Hasan. Dağılı Hasan. Dağılı köpe kutluyor. Azlar'ın yanında bunu derken dert eder. Onda çocuk arkadaşı geliyor. Sanki sen sağ olun. Kör oğlun yedi diye bir şey var. Sen sağ olun. Zaten ne dersen? Buyur. Su malını dersen. Yere bir yere. Yere bir yere. Yere bir yere. Bir de ne diyor ya? Bizim maça bırakın. Arkadaş, malum çıkmış, siz takdirin ya. O Şakir malum sağ olsun. Ben Şakir orada, sen de oradan her gün arabalar, her gün tergin ediyorlar. Böyle ki, doğuda yakışık arkadaşlar. Yakışık dostlar. Şimdi her bir şey, sadalar gülmek üzere. Rayon olsun, Bakı olsun. Müeyyen bir zamandan sonra insan hemşe, bir de ki artık səmiyyətdən təcrüb olunur. Yavaş yavaş özünə qapanmalar olur. Yavaş yavaş qınlar çəkir, qapanmalar olur. Amma bu cürcün deyiliyini daha da bilir, dayanır. Mən bunu doğrudan da qururlar. Sevə-sevə sizi mən alqışlayıram. Doğrudan da sizin o cavanlığınızda həsət edəkdir.
Həqiqə mənada deyirəm. Şakirin də gəncliyi var idi. Sənin də bu dəli indi də siyahlı adam sən ağırlanıbsa o vaxt da dəli idi. Hamı deyir. Bu mu dəli? Bu da onun kimi idi. İşləyəsən sən dəli isən. Sizin gəncliyiniz də həqiqələsən də bu da heç. Sizin gəncliyiniz də həqiqə var idi. Mədək ki, o zamanı gözün adamları heç vaxta yəni ki, bu məhələ bu məhələdə qorxmuşsun. Her adam dışarıda satıp geçen bir şey. Başın sağlığınız olsun. Bu yağlık. Bunlar konuşu. Bu yağlık. Ben yatanda öz mehlemde geldim. Hayat bir kişi konuşu olup tutuyor. Beşte yatanda Allah rahmet eylesin. Kaldır bir konuşu olup O tort dükkanlıydı. O taraf evi yok, söyledi aslında. Ne var ki daha yok. Biraz sakin olur, maşallah. Hamı diyor ki, koronavirüsü yaradan Allah evini yıksın. Koronavirüs çok güzel şeydi. Bu bize hem medeniyet getirdi. Öpüşmekten uzaklaştık, el tutmaktan uzaklaştık. Ağzımıza maska takırız. Danışmak niye var ona göre ki 3 aydır evdeyiz. Hiçbirini biz birbirimizi görmüyoruz. Kardeş hamısı bak hasret kalıp birbirine. Görünürler yapışıklar ha bir başında gelirler. Fahiş edelim hiç olmasa inden sonra 20 dakika yol vererek bir iki nefer sağlıklı yerine onlar da desin. Videoda çekiyor da biz hiç olmasa balaca tarihimize bir şey düşsün da karga pazar olmasın. Aha, Zahid müəllim bizdə örnəkdir. Qalx ayağa hamı görsün. Mən sağlığımı növbədən kənar deyirəm, sağlığı axırda deyəcəm. Bu sadəcə olaraq elə belə balaca elə bir düzəliş məsələsidir. Bizim dağ boyda dayımız, ağsaqqalımız İçinin hamısı dəryadır, sözdür, nə bilim, nəğmədir, şeydir, çəmənlikdir, o şeydir, vədur, rəhmətlik, Zəlimxan Yaqub demişkən, mən o qədər sadalaya bilmərəm, bu adam dedikcə deyir, ancaq biz onu dinləyə bilmirik, heç olmasa nəsə götürək, bu adamdan bir nəsə eşidək, daim sağlıq deyəcək, daim sözlər deyəcək və hamımız qulaq asaq. Bugün bura gələnlərin hamısının sağlığına, mən növbədən kənar dediyimə görə hamının sağlığına qeyd eləmək istəyirəm. Gələn ayağınız, qədəmləriniz var olsun. Hamınız qardaşımsınız, qohumumsunuz, can ciyərimsiniz. Yəni burada çox adamlarımız hələ yoxdur. Qalaşaqlarımız var, qalaşaqlarımız var. Heç çox adamınız yoxdur burada. Yıxsaq 4-cü cərgə, 5-ci cərgə də var. Valla gələn də sağ olsun, gəlməyən də sağ olsun. Allah hamınıza can sağlığı versin. Və həmişə Görüşək ancaq bu minvalla yox da, biz görüşək koronavirusdan kənarda, gözəl bir yerlərdə, arzularımız var idi, əmələ gəlmədi. 61-i yiyək ki. İnşallah, inşallah. Bəlkə 60-i təkrar eləyərik, inşallah. Həbə şəhərdən sonra bir yerdə keçirəcək, narahat olmaq. İndi növbəti sağlıqda, Kağani, ay Kağani, sən məclislərin həmişə idarə edici olursan, Buradan oyanasını daim idarə edəcək, daim nə desə, xaiş edirəm, da qulaq asaq. Mənə gəlir ki, nə qədər söhbərimiz var, hamısını işitdik. Dağlar mı cəmatı? Mən də elə bildim, sağlıq deyilir. Sağlıq, hamının sağlığımıza, hamınıza. İcazə ver, mən əlavə edeyim. Eşitlisi mə var. Qarabağım, Allah canını sağ eləsin. Mən səni çox sevirəm. Hələ bilə bax, koronavirus olsa da sən alnını tutmuşsun. Alnından, hə? Mənim xalam oğludur. Biri səhəmin canlara dəyən bir kişidir. Həm şairdir, həm də şeirdir.
Şehirlərində ki, kəndi pəhləvanı. Şair də özün şeyləri var, hələ onu axıra salmayıbdı. Bəli. Ha, onu da deyəcək. Buraya. Ay millət, ay canımız, ciyərimiz. Bu oturanların hər birinə minnətdaram. Şaşırın adımla. Nə yaxşı. Nə yaxşı. Belə bir əzablı günlərdən sonra bir-birini tanıdı, baxdı, bir yerdə oturdu. İndi müəyyən dərəcədə belə deyək can deyib can eşlirik, birbirini istəkən vururuq və s. və s. tox kəsilir. Jubileyin ad günüdür, buyur, onu qeyd edirik və s. və s. İndi Şakir mənim qudam. Çox rəşad adamdır, arxitektdir də, böyle sənətlər. İnsanın simmetriyasını axtarıb, onu tapın, o formulasını tapan bir adam, deməli, hər şeyə qadir bir adamdır. Millimetr. Və kitabını payladı, orada kimə çatdırsa, o biləcəkdir nə deməkdir. Şakir, böyük oğlan olasın. 6 yaşın bir tabu, sabah da məktəbə hələ bağlıdır. Sevcavın birinə qədər də gözdə görək nə olur. Tam 15-də səni qəbul edəcək. Bəlkə karın oxtardır. Allah canını sağ eləsin. O üçün günə kimi belə arzuların min çiçək olsun. Bir şey deyim, bu günün ikinci bir gözəl bir günü var. Bu Şakir Mərquda fırladı, fırladı, mən burada olandan qabaq, burada olmazdan qabaq, danışıq, vayadiyyət, ayaq, belə bulamıyor. Mən də deyirəm, sabah olsun, üçün olsun, ölməz, bir də gətirdi günü, elə günə saldı ki, İyunan üçü, bu özün adı, bunu gedib biz üç, İyunan üçündə istəyirik bunun ad günü, qeyd eləyək, gedib ki, qız toyu bu gün olacaq. Ay, Arzuma, sən oradaydın, sən yardım, mənim dəstək verir. İyunan içində bu adam qız toyu, razılıq verdi, qız toyunu elədi. Qız toyunu eləyəndə, yəni ki, mənim gəlinimlə, oğlumun toyu, 10 il bundan qabaq bu şəxsin acilində olur. 50-liydi, ay ki, 50-liydi. Həmin yüklü keçirdim. Ay Zahir. O da yubileydi. Ay Zahir. Həmən günü mənlə söhbət edin. İstirəm dedi. Ay bir kirə bir yerdə Zahir. Bir yerdə söhbət edin. Görürsən, bir yadıqa düşün. Yadıma çoxdan düşün. O günü biz təyin edin. Ben de ona göre deyirəm ki, Allah canı sağ olasın. Bu gün mənim də xoşçudur. Mənim oğlumun gəlimi də xoşçudur ki, onların da toyunun 10 illiyi bu gün tamam olur. Qəbələdə putkanın qıralında sağlayacaq. Belə bir... İkinci bir dəvəmi, arazda, fazildən olan dəvəmi bu gün 40 günü tamam olur. 40 günü gəlir. Ay, onu da qalma, sən gələk, qalma. Onu, ələ bilə bax, onun... On donağlı boyunca. On donağlı da sen çağıracaksın, bizden başta olacak. Gelmeyeceksin. Harikasmada da çağıracaksın diye. Harikasmada çağıracaksın. Bulağız. Allah can sağlığı. Görürsün. Ver, ben neçe gün düşün. Neçe defa diyelim size, gel kaldan ne diyelim ki, ay Şakir. Şakir, hayat o vakti tamam edir ki, arzudan arzu doğur. Arzudan arzu doğur. O hayat. O həyatdır, o arzuların da tükənməsin. Deyək sən axıra kimi. Arzuların tükənməsin. Belə bir arzudan, o arzuya, o arzudan, arzuya, arzuya çıxırsın. Yadına çıxır. Biri qalıb, bizim o zərfən də adlıydı. Ay Allah, o yandan düşəsən. Bəlkə gəlməliydi, nə olur? Alınmadı. Nəyisə, zərfən də qulağı dinləsin, onun adlıydı da büyük. Yəni ki, Şakir qardaşı qız, yoldaşı. Bilməyənlər bəlkə var, ona gələyəm. Mən arz edirəm ki, Şakirin bu yubileyi açdıqsa, əlbəttə ki, o deyil. Belə bir şey var, deyil ki, mənimə sual verir, deyil ki, ay, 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 qardaş, ay, ay, şuan,
çalışlar. Gəldiyinə yoxsa sənin qulağına tutaraq. O da şirin şey yoxdur. Bu dağı belə fırlayaram. Uşaq durub nə deyir o kəlam. Ay müəllim. Elə sən də mən də fırlanacaq. Hə, bir də indi. Həmin məsələdir. İndi deyirəm Şakir o qədər fırlansın ki. Bütün uşaqlar da onun nəvələtçələri də onunla bərabər belə dağı fırlansınlar. Gəlib zirbiyə çatsınlar. Hamıza uzun ömür. Can salonu edirəm. Mənim şəxsən bu gün çox xoş günümdür. Mənim bu gün iki yubileyim şəxsən mənimkidir. Bir Fazildən olan Sara balamın bu gün 40 günü tamam oldu. Bir də ki, mənim gəlbim Tünzalə ilə Arazil bu gün 10 illiyi tamamdır. Və mənim dəvələrim də birincilərimdə 9 ili tamamdır. Get dağın çöğünə. Gələz olsun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Allah sağ olsun. Sağ olun. Sənə yübeleyler olsun. İvan atar. Vay, sen zaten ne dağıtmışsın? Hayır, safıkta yine ben dağıtıyorum. Bütün okullar köylesine bana icazı verir. Neredeyse, bak o oğulluk beni yedir. Bir de şey diyelim, şuna bir tane de şu geldi. Gözümüzü okuyoruz. Buradan otelimi boş yedim. Şairin belə bir söhbəti var. Şairin şeiri elmi sənəti ağlını itirib dəli bəyənmir. Bir gedib şutumuşdu ölkənə qaydanda kəndi elmi bəyənmir. Alimə lağ edər axmaq oxuyan, gülü bəyənməyir çirkaf qoxuyan, aya keçinin tükündən deyil, kilim toxuyan, gəvəni xalını, dəri bəyənməyir. Anlayan anlayar qanar məhləbi, zünnət iylənər xozğunun ləbi, ay elə gözəl var ki, dəyişib dəbi, saçını qırdırıb, teyli bəyənməyir. Deyir, nəyinə lazımdır şümrətli sözlər? Axı sözlə getmir söz qiymətinə. Zaman seçən bir-bir əyrini düzdən, çox astar sardır yüz qiymətinə. Mən bir bazar gördüm, dəllalı şeytan. Dəvəni satırdı qaz qiymətinə. Bir nadamdan ötürü axırsız zaman, min alim çoxluyum şey qiymətinə. Olsa mərhəməti haqqı qalanır. Seçə bir-birindən yaxşı yamanı. Haya gəlmə verir bu zəri zibanı, alıb sata bilmir düz qiymətinə. Gərdişin hər anı min bir kitabdır. Qılıçlar altında sual cavabdır. Arxa da hesabdır, pul da hesabdır. Qarı hələ gedir düz qiymətinə. Deyirəm, sağ olun, var olun. Sağ olun, çox sağ olun. Deyirəm, indi də sözü düşdüm. Var olun, badaları, Allah ona rəhmət eləsin. Sizdə yoxsuz. O, haqq üzyasına qoşu, onun oğlu buradadır, həyat yoldaşı buradadır. Gəlin sözü onlara verəyim, o da İlqar balamda söz verəyim. İlqar, İlqar, İlqar. Atasına layiq oğlandı, qoydu kəlmə dönüşdü. Aşağıla, bir də dinləyək. Allah canını salamat eləsin. Allah qismət eləyib nəticə. Mən hayatta 5 tane daim oğlum. Allah rəhmət eləsin nəsillər. Həməşə zarafat edirdi. Devlet kabinətində həmkarların sədri Parkom. Zarafat edəndə həmşə də alınmış, da bir bu zamandan, bu millətdən.
Allah o günü kismet eləsin, döner döner, gəni gəni onu döner, rəhmət eləsin, gəli bir momentdə çıxdı ki, bağıra qarışdı. Yani oraya hiç koymadılar gitmeye de. Neyse alındı ki söndüğüm kimsə buraya dəfn olsun alındı geldi. Allah deyir daha da rast yakın insan sana rast yakındır. Nam oğlum deyip geçtiğinde de, birbirini tanımır, gelip zərbe yazır. Da bunun cümle 100 manat atır. Bu da gelip eve. Bir günlerin birinde bu iki defa olur, biri Löyfetan'da olur. Yılların kohumlarına gidende deyip ki, ya bana sen hara, sen yer azam, deyip ki, hara. Ben de açıklayam, deyip kimlerden sen, deyip pəşimlenmedin olur. Ya bana emindir, deyip onu da yaşayasam. Limon da bunun cibine 100 manat pul alıp, bu da 100 manat daha hiç kim bilmedi, çıkıp gidip. Daha haber yoktu ki. Nedersin var? Şeydi, dayol gibi oluyor. Neyse bir müddet geçenden sonra buna kimse dostlarına cerime yazmaya gelir. Gelip kendine deyip ki, cerime sür, deyip ki, Rıfat'a zeng edilir. Neyse deyip ki, ona söhbetti. Şimdi eşitip ki 100 manat alıp buna deyipler ki, bəs atanın dayısı oğludur. Şimdi gelip eve ağlayıp. Bak, bu böyle tepedir. Baba ben burada yürüyorum. Pul almayacak. Dedim git yüzünü de al. Acab eləmsin. Onlar tanıştırır. Sen de şimdi heç bir yerden tanış olmak bir yerden İlgan'la Rıfat bizden yakındılar. Gedir oradan pivə getir. Birbirine dostu, birbirine yar edir. Yani herkes o sümüyü kan çekir. Sümüyü çekir. Ve deyir ki, biz kiməsə oxşuyur, sən dəqiq nəsli yaxından görmürdün, nəsli burundan tut edib, düşüb düz özüdür. Qıraq adam deyil. Kimə oxşadırsan bilmirəm, sən o kişiyi yaxından görməmsən. Düz elə burundan fırtından, komik sözlərinlə adamı güldürməklə evə dəvət eləməkdir. Mən hala deyirəm, Allah ona qan gələmək, daim uşaqların içində də bir nəfər idi. O gün de bizim bir söhbətimiz getmişti sporda. Sucağımız dedi, kumaklık verecekti. Ya pena verecek, ya şakir ya verecek. Ben çocuk da olsun. Bu kapıları bağlayın da. Bağlayın o kapını. Allah sağ olsun. De, her şeyi o cümle kanında neyi var onu görür. Ne var elə özüdür. Allah gani gani torpağı sana buna ömür versin. Yazakın bağlı köyü. Nesibi ha, hürmet dilenmeyen adam. Çoğu da bağlı, sen bu bağlı çıkmasın da köyüne. Allah'a maddi. Allah limona can sağlığı versin ki, bu neçə il müddətində, neçə il müddətində onun olup olmadığını bunlara hissələşirmek. Kişi qeyrətli kadın oldu, yaşadı. Evlatlarını ya, bilirəm, qayınlarla söhbət oldu, ata tərəflərdə oldu. O MHS-də mən UKD-də yaşaydım. Biz qonşuyduk, gelip gələndə də. Kişi qeyrətli kadın kimi. Yani burada onun yeri olmasa da mən hamız bağışdım. Mən həqiqətən də üstündən açarlı bağlı. Mən limonun sağında dəfələrlə içməyə hazıram. Mən bu sağlığı da mən təqdim edirəm. Çünki her bir şeyin bir noktadan, bir noktadan her bir şey, her şey ləkə yaxmağa hazırdır. Nasıl qatarsın? Güzgüyə nə qədər üzr istəyirəm, ləkə yaxsan da, sudan yürsən, güzgü güzgülüyünü göstərir. Limon həməşə öz güzgülüyünü göstərir, öz kişiliyini və üzr istəyirəm ifadələ uzağa çıxıram. Dünən bir yerdə bir görüşdə olduq. Gəldim qadına dedim, maska tanışdı, dedim sən gəl əlimiz bir kişəllə dəysin. Güldü dedi ki, zarafatını bırakmışsan. Dedim, valla elə aslan erkekçisi olmur. Elə kadınlarınız var ki, 100 tane yoldan kesse de her şeyin adı o yukarıda yazılıdır. Limon limondur, limon kimin hayat yoldaşı, kimin tayfasıdır, kimin adı da atasının adıdır. Limon şahsen, sen sağına çıran, sen oğlun bunu Şakir'in bu meclisinde mən təkdir. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Haydi bu sağlığın olsun.
Ağrısız, arsız bu idarelerle burası. Bu da fəhr olsun ki, tayfada da belə bir Vallahi yuxa birzi olmaq bu zamanı da pis şey. Yuxa birzi olmaq bu zamanı da pis şey. Həziyyətli mən çəkir, sən necə çəkirsən yoxdur. Yuxa nədir? Yuxa fətir, nə? Yuxa yoxdur, o bir çox. O belə bir çoxdur. Yuxa nədir? Lavaş deyirlər bizdə. O bir çoxdur. O belə bir çoxdur. Sağ edəsin. Samadiyə ilişmək olar da, hər toyda samadiyə ilişilir. Toydan sonra mən niyə döyürlər? Mən kimə də aydan çay tamadalı verirəm də, mən niyə döyürlər toydan? Şakir çox gözəl insandır, çox gözəl
Azərbaycan nümayəndəsidir ki, mən həmişə çalışmışam ki, Şakir kimi hərəkət edəm, Şakir kimi olam. Çünki o vaxtlar biraz qoşuldum, ona getdim dənizdə, kiminsə böyründə yatdım, aldıramadım. Yəni bu həyatın qanunu. Yatmışam da dənizdə çimməkdən getmişəm yatmışam. Şakir sana danışarsa. Sana danışacaq. Yəni Şakirin adımlı, Şakirin yerişli hər adam gedə bilir. Çünki hər insanın özünün yerişi qaydası yönü var. Şakirin yerişi, gözəl yerişi var. Gözəl atadır, gözəl ailə başçısıdır. Yəni Allah Şakirin canını sağ eləsin. 60 yaş gəncliyin qocalığıdır, qocalığın da gəncliyidir. Mən uşaq idim, o vaxt tanıya bilmirdim. Axı 5 ildir tanıyıram. Təzə tanıyıram. 5 ildir tanıyıram. Yəni çox sağ ol Şakir, Allah sənin canını sağ eləsin. Sənin sayəndə, sənin sayəndə bizdə sənin yolunu gəlməyə Allah sənə sağ eləsin. Mən belə neçə bayramları, neçə belə ad günləri keçirdim. Sağ ol. Bir dənə. Hər 5-ci, 6-cı gün bilirəm, keçən il oturmuşdum. Mən ondan qardaşım. Şakir, sənin vaxtda niyə demək? Hə, eləmir. Ay, millət bu olanda deşik də hamı deyir. Hə. Sənin sağlığın, qardaş. Sağ ol. Sənin Sağ ol. Amma oğul güc yaşasın. Həm şey sən bizim başımızda uzaqsa, uzaqsa. Gəl, gəl. Zahid. Zahid ailəsinə. Axşamdır bey. Qavara qazandır deyir o gün, xəngəl qonaqlığı deyir. Dedim elə olar da, elə yerinə qaynatalı vurur, mən yaddan çıxıram. Aa, keçəm bir gün çıxarım. Ay, ay, kənddə bacımıza almışam hörmət et. Kənddə onun kürtəsinsa ikisin sənin ürəyinə bulan. Qara, nə qədər? Bizdə var idi, tüfəngəl almışdı. Açı, o da mən aldım. Sübeyir da aldım. Komput, komput. Sən sağ ol, sağ ol. Çıxat oldu, eləm mi? Ay, sağ ol. O da portal gələndə dedi, bizim olub qalın. Şakir, sənə sağ ol. Ay, Şakir, sağlığın olsun. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Papa qalın. Hala çaləti boşmaqı hazırlar. Sağ ol. Eşik kimi belə olsun. Sağ ol, mən. Bununla mən çək. Allah, nə qədər. Ora, həm mənim dostum gəlib, o bura gəlib, onu çəkəcəm. Bərbax, bərbax, bərbax. Sən bax, bir iş olanda sən qəbul edəcəksən. Ay, Zahir. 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 Kirək müğalib oturmuşdur. Allah səni deyirəm, Allah'a adam olsun. Bir də var, bizim qonşumuz doğdan gəldi yanımıza. Dəlli mi oldu komanda? Kirək edək, xatırlarsın. Əyərli buraya çıxılsın, gəlsin gəlsin. Dedi, vay, elə qof, elə bizi sağır bizə. Tanıdın mı komanda? Ay, ay baba, kurunu gət qoray. Sən onu tanımaqsan, ay baba. Sən Şakiri də tanımsın, özürlən Şakir tanımsın. Yox, kim qayda tanımsın? Yox, şimdə. Yox, bizdən baxaq. Lələ, sorun. Yaptım səni. Sən sağ ol. Lələ, kim olsun? Ay, sağ ol, sağ ol. Olmaqsa da sağlıq olsun. Şakir, əziyyətin çox oldu bugün, yorduk səni. Əziyyət verir. Gündə üç dəfə gəlirsəm, yoracaq. Bir dəfə ad günündə, bir dəfə yad günündə. Bir dənə şakir. Bir dənə şakir. Bir dənə şakir. Bir dənə şakir. Heç salamaq. Amin Allah. Can sağ ol. Sağ ol. Gözəllik keçən vaxtı. Həmişə başına yığılam. Allah sizə yürəyə. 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 Allah sizə yürəyə
Əgər bura yeyən yoxdur. Bunun davayı da açıq dağını. İki yoruz.